Mahnıların trendə düşməyi falan. Bu nə dərəcədə trendlər düzdürmü, düz deyilmi? Bu trend haqqında danışanlar. Bir şey deyim, bu yaxınlarda bir sosial şəbəkədə bir video çarx izlədim və o çarxda qeyd olunur ki, güya ki trendləri 900 dollara alırlar. Birinci növbədə mənim Allahım şahiddir ki, mən heç bir məbləğ ödəmirəm. Məsələ. Yəni bu ayıb bir söhbətdir ki, trenddə olan mahnılar pulla alınır. Xeyr, heç bir də belə deyil. Əgər o inamsızlıq varsa, mən cibimdən şəxsən 10 min dollar pul ödəyirəm və bunu efirdən vasitəsilə sizin efiriniz. Sən qurban olaram. Aha. Vasitəsilə deyirəm. O deyilən insanlar ki var, deyirlər ki, trend 900 dollara və yaxud 1000 dollara, 2000 dollara. Mən 10 min dollar ödəyirəm. O insanlar mahnıları gətsinlər, görək trendə düşəcək yoxsa düşməyəcək. Yox, bax, sən çox xahiş edirəm. 10 min dollar mənə verin. Bir də problem yox, mahnılar alın. Problem yoxdur. Yəni biz necə alına bilər ki, trend? Mən şəxsən mənim elə mahnılarım olubdu ki, bir neçə mahnılarımız ərsəyə gəlib, təbii ki, dostlarımız da bilir. Yox, bir neçə üzr istəyirəm, mahnılarımız ərsəyə gəlib, elə mahnılarımız olub ki, trend olub, elə mahnılarımız olub ki, ümumiyyətlə trendə yaxın gəlməyib. Yəni bu normal bir şeydir. İnsanlar sevirsə, bəyənirsə və bugün biz mənim bir mahnım və yaxud bir neçə mənim həmkarlarımın mahnısı trenddədirsə, bu nə gözəldir. Yəni gözəldir. Valla mən öz payıma deyirəm ki, mən inanmıram ki, kimsə trendi pulla alar.